İki miskerlinin bir məşhur ifadəsi var bu uğlamada. Nə gedər? Sən bu ifadəni bütün survivor-a, bütün türk dünyasına sevdirdin. Baxal hazırda Azərbaycanında nə gedər deyib də etmək istədiyin nə var? Balaq düzün desəm ıı, bu yarışmalı olduğum vaxtlarda o qədər şey fikirləşirdim ki, orada gedəcəm. böyle bir yemek yiyeceğim, bunu buna yiyeceğim, bunu ne gider diyeceğim. <laughs> Ama biraz yiyip toplandıktan sonra hakikaten de artık e, istemişler. Orada çok az olduğumuz için, yani e, böyle diyeyim de, yani, o kadar az olurduk ki yani, bir düğünün, yani mesela düyü yiyersen e, rekabda böyle bir 100 gram düğüydü maksimum her 100 gram verirdiler e, orada kabda kalan bir tane düğü vardı O bir tane düyü ben hiç ağlama gelmezdi ki ben onun bir düğünü de böyle götürüp ağzıma koyacağım ben onu yiyeceğim neyin ki ben, ben ve oradaki bütün e, yarışmazlar ha, hamımız yani o kadar yani değerli olur orası. sen en şey çok ne için yemek ona, ona göre de biz Qonaqədə biz ödəm qazandığımızda, yəni orda mükafat qazayıyma ödülü qazandığımızda, o nə gedər indi həqiqətən də nə gedərdi? Təbii <laughs> ki, qəlibiyyətlərdə sizin də rolumuzu hər kəs görürdü. Həqiqətən də komanda üçün, takımımız üçün böyük, eee, katkılarım olmuşdur orada. Yəni çox çeyim mən vermişdim. Yəni çox riyala partilər falan, çox bunlarla, eee, qəlib həftələr başlayandan artıq mən birinci yerdə gedirdim performans olaraq. Çünki mən özüm də hesablayırdım. Məsələn, ilk, ilk həftənin ən yaxşı performansı 21 xalla mənalmışdım. Bin dillər takımında qarşı takımdakı 15 15 xal idi məndən daha yəni, çox yerdə idi. Və səhəmin, həmin həmin həftənə çempion oldum mən, ən yaxşısı oldum. Arxasınca bir həftə sonra yenədən mən, yəni performansda 20 20 xalla yenə birinci oldum. Həm toplamda yəni indiyənə yəni qədər 96 xal yığmışdım və hələ də ikinci yerdə gedirəm genel olaraq ə demə, mən çıxdığım artıq ikinci həftəyə yaxınlaşa, hətta məni keçənmirlər. Yəni şeydə xalla. Bərdəs, biz ama, hə sənin yarışmada hə hə sənin bilinməyən tərəflərini gördük. Biz də sentimental insanlar yaşayırıq, öz ailəsi üçün, övladları üçün darıxır. Sənin göz yaşlarını gördük. Eyni zamanda sənin şeir demək qabiliyyətində var imiş, hə e, dostum. Və onun çox etrə getməyib. Çünki orada çəkilişlər çoxdur. Xahiş etsək Azərbaycan tamaşaçısı etsə, üçün, üçün o şeydən bir-bir kim çıxısa səsləndirə bilərikmi səhər? Ora üçün gecə burayız səhər. Orada eee gecələr bu yəni saat 7-də hava qaralır. Az olduğumuz üçün tez yatırıq. Mən yəni, bunu belə deyim ki, yəni çapır məsələn səhər ağlıba gəlirsə, sən, gəlir, sən birdə 8-də yatdığın vaxt ağlıba gəlir 8-də. 7 ya 8-in yarısı ki axşam çəkili yandı, sən yatmışsan, sabah vəlanmışsan. Amma heç vaxt mənim ağılma gəlməz ki, mən 8-də, 8-in yarısında e, yataram. Həm də taxtanın üstündə. Ya <laughs> az olduğun üçün məcbur yeridik yerimizə, hava qaranlıqdı. Yatmaq məcburiyyətində. Şərtlər çox çətindi, düz deyirsənsə. Çox, çox hardı. Çox hardı. Elə oldu ki, yata bilmirsən. 7-də yatırsan, 7-də yatırsan, 12-də oyanırsan. Yani ondan sonra yuxu gelmir ve yuxu gelmeyi vaxtlarda bir şeyler düşünürüm. <laughs> Neyim, artık şehir gelir dağılma, neyse bir şey gelir. Ama şehir hansı şehir gelir? Çok şehir, Yeşilay onu. Valla, yani, indi bilmirəm ağlım, yadıma <laughs> şey de. Ama şey deyirdim ki, yani orada e, Türk, daha Türkler da, anlaması için de, yani Türkler. Mesela böyle bir şey var idi, E, yəni burada ağ həyatın ağ və qara rənglərdən ibarət olduğunu e, göst göstərir. Yəni Haa. həyat ümumiyyətlə ağ və qara çizgilərdən, ya xətlərdən ibarətdir. Bir gün ağ, e, yəni e, bəyaz ağ çizgilə ola bilərsən, yəni həyatın çox yaxşı gedər, amma qaran da gəldiyi vaxt olacaqdır. Həyat e, siyah-bəyaz rənglərin olduğu, bir gülərsən, bir ağlarsan. Siyah bilincində hər şeyin son bulduğu, bəyaz güçlənirsən, sağlarla, sağlarsan. Həm çaylarla içəlasın, çaylar belə bir şey gəlir də apama. Təşəkkür Ələdi. edirik sənə pərviz. Var olasan, minnətdarlığınızı bildiririk.